Bəli, saatlarınız 19:00-ı göstərirsə, bu deməkdir ki, Səhiyyə televiziyasında STV xəbərin vaxtıdır. Axşamınız xeyir olsun. Bizi izleyin və bir çox xəstəliklərin səbəbini, müalicəsini və önləmək yollarını biləcəksiniz. Səthi göbələk xəstəlikləri dərinin səthində baş verən yoluxucu infeksiyalardır. Bu infeksiya kişilərdə, dəridə, əllərdə, ayaqlarda, saçlarda, dırnaqlarda və cinsiyyət orqanlarında müşahidə olunur. Göbələk xəstəlikləri insanlardan, heyvanlardan və torpaqdan keçə bilər. Göbələk insanın həyat rahatlığını azaltmaqla yanaşı, həm də estetik bir görüntü, yəni mənfi təsir göstərə bilər təbii ki. Bu xəstəliklər necə qurtulmaq olar, bu xəstəliklərin səbəbləri nələrdir? Gəlin materialdan izləyək. Ən çox görülən dəri xəstəliklərindən biri olan göbələk infeksiyaları bədənin demək olar ki, hər yerində müşahidə oluna bilər. Yoluxucu göbələk xəstəliyinin yayılmasının qarşısını alınmasında şəxsi və ümumi gigiyena qaydalarına riayət edilməsi böyük əhəmiyyət kəsb eləyir. Göbələk infeksiyası bədənin demək olar ki, hər hansı bir nahiyəsində yerləşə bilər. Ən çox görülən simptom qaşınmadır. Göbələk harda oturursa, o nahiyə qaşınar. Dərinin səthinə təsir etdiyi hallarda saç göbələyi adətən təsirə məruz qalan ərazilərdə saç tökülməsinə və keçəlliyə səbəb olur. Dırnaq göbələklərində isə dırnaq altında ağ və sarı rənglərin dəyişməsi, dırnağın qalınlaşması, genital sahədəki göbələklər isə sidi ifrazı zamanı yanma və cinsi əlaqə zamanı ağrı, ayaq göbələklərində ayaq barmaqları arasında qızartı və pis qoxu əlamətlər sırasındadır. Bu xəstəlik adətən heyvanlardan uşaq və böyüklərə keçir. Xüsusən uşaqlara keçir, çünki uşaqların dərisi daha həssasdır, daha müdafiəsi zəifdir. Xırda çatlar, sıyrıntılar olan dəri və immuniteti zəif olan uşaqlar xəstə pişiklə və itlə oynadıqdan sonra onlara keçə bilər. Xəstəlik dəridə olan halqafari formada olan səpkilərlə özünü ilk növbədə göstərir. Bu səpkilər qaşınır, uşaqlara narahatçılıq verir və getdikcə böyüyüb və yayılır. Həkimin sözlərinə görə göbələk müxtəlif görünüşə malik olduğundan digər xəstəliklərlə qarışdırıla bilər. Bu səbəbdən də göbələk xəstəliyinin diaqnozu fərdi tapıntılara və xəstə tarixinə əsaslanaraq bir dermatoloq tərəfindən qoyulmalıdır. Müalicə olunmasa daha da yayıla bilər və hətta bütün dəri səthini örtə bilər. Buna görə də vaxtında müalicə olunmalıdır. Bundan əlavə ikincili infeksiyalar dəriyə qoşula bilər. Orada zədə nahiyəsi olduğuna görə infeksiya qoşulduqda irinli ifrazatlar və s. da ola bilər. Buna görə vaxtında həkimə müraciət olunmalıdır və müalicə olunmalıdır. Xalq təbabətinlə müalicəyənə məsləhət görmürəm. Çünki bu zaman birincisi ilkin olaraq düzgün diaqnoz qoyulub qoyulmadığı şübhə altındadır. Əgər hətta düzgün diaqnoz qoyulsa belə nə qədər müasir dərman terapiyası və ya həkim nəzarətində olan müalicə tamam fərqlidir. Yəni, yaxşı olar ki, ev şəraitində müalicəyə çalışmasın. Qeyd edək ki, göbələk nəmli mühitlərdə asanlıqla çoxala bildiyi üçün müalicə zamanı xəstələnmiş nahiyəni və ya sahəni quru və təmiz saxlamaq lazımdır. Lezonların xüsusiyyətlərindən asılı olaraq antifungal dərmanlar, kremlər və losyonlar istifadə olunur. Fərid Yusif, STV Xəbər. Beyin bütün orqan və sistemləri idarə edir. Buna görə də ümumiyyətlə beyində olan xəstəliklər birbaşa bütün orqanizmə öz mənfi təsirini göstərir. İnsan sinir sistemində baş verən pozuntu və xəstəliklərə qarşı laqeydlik nümayiş etdirməməlidir. Belə ki, ciddi xəstəlik adi yorğunluqla səhv salınır çox vaxtı və həkimə müraciət olunmur. Bəs hansı simptomlar və ağrılar nevroloji xəstəliklərin əlamətləridir? Fərid Yusif deyəcək. Gərgin iş saatı, yorğunluq, yuxusuzluq bir çox insanlarda əsəb sinir sisteminin gərilməsinə səbəb olur. Bir çox hallarda bu insanlarda ürək getmə və ya sinir ağrıları yaranır. Ağrılar müxtəlif nahiyələrdə olsa da mütəxəssislər bildirir ki, bu kimi halların başlıca səbəbi nevroloji problemlərdir. Lakin təəssüflər olsun ki, əksər insanlar bunu nevroloji problemlə bağlı olduğunu gec bilir və ya qəbullanmaq istəmir. Səbəbi bilinməyən uzun müddətli baş ağrılar varsa, mütləq nevroloqa müraciət edilməlidir.
Biz indi hal-hazırda elə bir yüksək ritimli həyat sürürük ki, hamımız kompüter əsrində yaşayırıq və həyat və iş rejimimiz olduqca intensivdir, sürətlidir və ona görə bu bir çox hallarda səbəb olur gərginliyə, ajitasiyaya, qorxu, həyəcan hisslərinə, yuxusuzluğa və s. kimi baş ağrılarına, baş gicələnmələrə və bu kimi simptomları əgər biz cavan yaş nəsildən danışırıq, bu baş ağrısı, baş gicəllənmə, nəfəs çatışmamazlığı, əsəbilik, həyəcan, ağlağanlılıq, aqressivlik kimi şikayətlər ola bilər. Təəssüflər olsun ki, günümüzdə hələ də bu kimi xəstəlikləri ciddiyə almayıb da, adi əsəb sakitləşdirici dərmanlardan və ya ağrı kəsicilərdən istifadə edən insanların da sayı az deyil. Və ya sinir ağrısıdır, keçib gedər deyib yola verən insanlar bilməlidir ki, sinir ağrısı deyilən bir diaqnoz təsdiqləmək üçün ilk növbədə həmin nahiyədə sinirin kompensasiyasını dəqiqləşdirmək lazımdır. Yəni, bütün ağrıları sinir ağrısı kimi qəbul etmək olmaz. Məsələn, kürək nahiyəsində olan ağrı adətən bir neçə səbəbdən baş verir. Bunun üçün ilk növbədə ağciyərin müayinəsi aparılmalıdır. Ağciyərdə hər hansı patologiyanın olub-olmadığı aydınlaşmalıdır. Düzgün olmayan, qeyri-korrekt doza seçilməsi olanda antidepresantlar və digər psixotrop dərmanlarda xüsusən orada xüsusən rezistentlik yarana bilər və artıq pasientimiz həkimə, mütəxəssisə düşəndə artıq onu korreksiya etmək çətin olur. Hansısa dərmana artıq pasient reaksiya vermir və o dəyişilməli olur, daha ağır dərmanlar seçilməli olur. Ona görə çox tövsiyə edirik ki, ən həfif, ən zəif bir şikayət olduqda ilk olaraq nevroloqa müraciət etsinlər ki, düzgün, ən zəif, ən az təhlükəli dərmandan başlayaq. Qeyd edək ki, nevroloji xəstəliklər zamanı əsas diqqət edilməli məqam yuxu sisteminin qaydasında olmasıdır. Yuxu davranış pozuntusu Parkinson xəstəliyi, demnisiya kimi xəstəliklərin ilkin göstəricisi ola bilər. Adətən bu yuxu pozulması Parkinson xəstəliyindən 10-15 il əvvəl yaranır. Nevroloqlar bildirir ki, xəstəliyin əsas səbəbi müxtəlif olsa da, sonradan baş verə biləcək ağırlaşmaları da aradan qaldıra bilərik və xəstəliyin simptomlarını geriyə inkişafına köməklik edə bilərik. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Uşaq və yeniyetmə yaşında düzgün və səmərəli qidalanmama böyük mənfi təsir göstərir. Buna görə də bu yaşlarda yaxşı qidalanma xüsusi əhəmiyyət kəsb edir. Çünki qida maddələrinə olan gündəlik tələbatdan əlavə orqanizmin böyümə və inkişaf proseslərini təmin etmək də lazımdır. Kəmiyyət və keyfiyyətçi qidanın fizioloji tələbata müvafiqliyinin mühüm əhəmiyyəti vardır. Təəssüflər olsun ki, günümüzdə məktəblərdə keyfiyyətli qidaları demək olar ki, tapmaq mümkünsüz olub. Belə ki, mütəxəssislər bildirirlər ki, şagirdlərin məktəblərdə qidalandığı qidalar onlarda əqli geriliyə, yaddaşsızlığa və digər xəstəliklərin yaranmasına səbəb olur. Bəs bu məqamda valideynlər nə etməlidir, nələrə diqqət yetirməlidir? Bax, bu sualların cavabını təbii ki, süjetdən öyrənəcəyik. Təhsil millətin gələcəyidir. Bəs gələcəyimizi əmanət etdiyimiz təhsil ocaqlarında şagirdlərin qidalanmalarına nəzarət varmı? Bu sualın cavabını tapmaq üçün heç də düşünməyə ehtiyac yoxdur. Belə ki, son zamanlarda tez-tez sosial şəbəkələrdə və ya xəbərlərdə təhsil ocaqlarından zəhərlənmələrə rast gəlirik. Valideynlərin əksəriyyəti bu kimi hallardan narahat olduğunu bildirsələr də, təəssüflər olsun ki, hələ də aidiyyatı orqanlar tərəfindən ciddi bir tədbir görülmür. Əksər valideynlər isə uşaqların məktəbdə qidalanmaları üçün evdə hazırlanan qidalara üstünlük verirlər. Bəs şagirdlərin sağlam və vitaminli qidalanması üçün nələrə diqqət etmək lazımdır? Xüsusilə birinci simen oxuyan uşaqlar daha risk qrupundadır. Çünki onlar səhər erkən saatlarında oyanırlar. Bəzən heç qida qəbul etmədən məktəbə gedirlər ki, o saatda qida qəbulu həqiqətən də iştahsızlığın olması təbiidir. Və məktəbdə əllərinə keçən hər hansı bir qidanı 10-da, 11-də qəbul etdikdə, bu qida keyfiyyətsiz qidadırsa, orqanizmi birbaşa olaraq zəhərləyir.
Bugün məktəblərin əksəriyyətində satılan buterbrodlardır və yaxud da hormonlu böyüyən keyfiyyətsiz toyuqlardan olan sendviçlərdir və yaxud da paketlənmiş şəkildə satılan kimyəvi qatqı maddələrindən olan atışdırmalıq, çipsidir, piçenidir ki, bunlar hər biri orqanizmə kifayət qədər zərər vurur və bu kimi qidalar ayda ildə bir dəfə istifadə olunacaqsa, o qədər də zərər verməyə bilər. Amma nəzərə alsaq ki, məktəbdə satılır, hər gün əl çatandır və nisbətən qiyməti digərlərinə görə daha ucuzdur. Bir yeniyetmə, bir məktəbli istər istəməz ona bu cəlb edici görünəcək. Ekspertin sözlərinə görə aparılan maariflendirici söhbətlər sonrası bəzi şagirdlər bu kimi qidalardan istifadəni dayandırsa da, təəssüflər olsun ki, məktəblərdə hələ də zərərli qidaların satışı davam edir. Bunun səbəbi isə bugün bufetlər müəyyən sahibkarlara icarəyə verilir, heç də məktəb direktoruna tabe deyil və sahibkarlar da daha çox biznes marağı çərçivəsində qazancını güddüyü üçün daha ucuz əldə etdikləri məhsulları satırlar. Nəzərə alsaq ki, bugün Bakıda və eyni zamanda rayonlarda aparılan monitorinqlərin nəticəsi var idi ki, bu keçən il məktəblərin zəhərlənməsindən sonra həyata keçirildi. 174 məktəbdə aparılan monitorinqin nəticəsi göstərdi ki, bu qədər məktəbdən yalnız Ağcabəddə 2 məktəbin bufeti qaydalara uyğun fəaliyyət göstərir. Və keçən ildən bu vaxta qədər də deyərdik ki, bir çox aparılan yoxlamalar, nəticələr göstərir ki, hələ də məktəblərdə vəziyyət ürək açan deyil. Qeyd edək ki, bizdə məktəblərdə qidalanma məsələsi hələlik monitorinqlərlə, nöqsanlarla aradan qaldırmaq üçün tövsiyələr ara sıra irəli sürülən layihələr və bəlkə də qaydalar pozulduqda cərimələrlə məhdudlaşır. Amma yaxşı təcrübəni götürmək lazım gələrsə, inkişaf etmiş ölkələrin təcrübəsindən yararlanmaqda fayda var. Ən azı bu məktəblərin rəqabətliyini artırar. Ortada isə qazanan böyüyən nəsil olar. Axı onlar millətin gələcəyidir. Gələcəyimizi öz əllərimizlə zəhərləməyək. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Ümumilikdə düşünürəm ki, bu məsələdə xüsusilə analar diqqətli olmalıdır. Belə ki, biz uşaqlara xərcləmək üçün məktəbdən nəsə alıb yemək üçün verdiyimiz pullardan onlar təbii ki, gedirlər. Valideynlərin onlara qadağa qoyduğu qidalara daha çox üstünlük verirlər və onları alırlar. Həm bu sizin cibinizə, həm övladınızın, həm də özünüzün sağlamlığına zərər gətirir. Çünki bir övladın xəstə olması və yaxud da hansı bir simptomlardan əziyyət çəkməsi birbaşa valideynə də təsir edir. Ona görə deyirəm, hər ikinizin xəstəliyinə və narahatlığına səbəb ola bilir. Və neyropatiyadan danışacaq. Neyropatiya nədir? Ümumiyyətlə, ayaqlarda və əllərdə yuxarıya doğru yayılmaqda olan uyuşma, keyləşmədir. Belə ki, ani kəskin uğuldayan ağrı, dondurucu və ya yandırıcı ağrı belə ola bilər. Toxunuşa həddinin artıq həssaslıq kimi özünü göstərə bilər. Sinirləri zədəliyibsə, əzələ zəifliyi və ya paraliş də ola bilər. Bütün bunlar neyropatiyanın əlamətləridir. Gəlin, sujetdən daha ətraflı öyrənək. Şəkər xəstələrində sıx rast gəlinən diabetik nevropatiya sinirlərin zədələnməsi ilə nəticələnir. Bu isə öz növbəsində aşağı ətraflarda hissiyyat itirilməsi, sağalmayan diabetik yaraların əmələ gəlməsinə səbəb olur. Xəstəlik səbəbilə ayaqlarda ağrı, yanma hissi, qan dövranı və sinir keçiciliyinin pozulması halları yaşanır. Aşağı ətraflarda hissiyyat öldükcə xəstə zədə, travma, yara, suluq, xora kimi ağrılar hiss etmir və hətta ayağı harasa toxunub yansa belə həmin ayaqda hissiyyat olmur. STV xəbərə müsahibəsi zamanı Həkim alqoloq Gülistan Bayramova bildirdi ki, bu kimi hallar xəstənin günlük həyatına və həyat keyfiyyətinin aşağı düşməsinə səbəb olur. Neyropatik ağrılar dünyada geniş yayılmış ağrı növlərindən biridir və neyropatik ağrının başda gələn səbəblərindən biri diabetik neyropatiyadır. Və diabetik neyropatiya bəzən çox şiddətli halda qarşımıza çıxa bilər və xəstənin həyat keyfiyyətini aşağı salır. Bu da ayaqlarda nə ilə özünü bir üzə verir? Daha çox ayaqda qarışqa gəzmə, keyləşmə, iynə batma kimi ağrı hissləri ilə özünü bir üzə verir. Uzun müddətli və kontrolsuz diabetli xəstələrdə, kontrolu zəif olan xəstələrdə diabetik neyropatiyanın rast gəlmə ehtimalı daha yüksəkdir. Diabetik neyropatiyanın alqologiyada müalicə üsulları mövcuddur. Bunlar normalda konservativ müalicəyə tabi olmayan xəstələrdə və ya konservativ müalicədən imtina edən xəstələrdə biz alqologiyada buna yəni alqoloqik müdaxilələrlə diabetik neyropatiyanın simptomlarını azalda bilərik. Həkimin sözlərinə görə nevropatiyanın yaranmasının əsas səbəbi diabet xəstəliyi göstərilsə də digər xəstəliklər də nevropatiyanın yaranmasına səbəb olur. Bundan əlavə nevropatik ağrı adətən tək bir xəstəlikdən qaynaqlanmır.
Hətta bu dağınıq sklerozun simptomları insultdan sonra və ya yol qəzasında onurğa beynin zədələnməsi səbəbindən də baş verə bilər. Neuropatik ağrıların ən çox görülən səbəbi periferik sinir xəstəlikləri olsa da, metabolik pozuntular, müxtəlif infeksiyalar, toksinlər, xərçənglər, irsi iltihab və bilinməyən yeni idiopatik amillərdir. Xəstəliyin müalicəsi isə insandan insana dəyişir. Səbəblərdən biri diabetdir. Digər səbəbləri də mövcuddur neyropatiyanın. Adi, məsələn, ateroskleroz belə neyropatiya yarada bilər. Yəni, qan dövran pozulması özü də neyropatiya yarada bilər. Diabetik neyropatiya vaxtında istər dərman, istər fərqli üsullarla müalicə edilmədiyində qalıcı olaraq bəzi hisslərin ayaqda itməsinə gətirib çıxardır. Hissiyatın itməsi də zamanla ayaqda fərqli, yəni ayağın, ayaqların məsələn və ya əllərin və ya fərq etməz dəri əzələ zədələnmələrinə, hissiyatın itməsinə diabetik ayağa gətirib çıxarda bilər. Qeyd edək ki, diabetli xəstələr ayaq qulluğuna, ayaqların təmizliyinə, dərisinin yumuşaqlığına xüsusilə əməl etməlidir. Xırda narahatlıq halında belə müayinədən keçməkdə fayda var. Deyilən qaydalara əməl edilmədikdə və həmin xəstədə diabetik nevropatiya yarandıqda, gələcəkdə ayağının hətta həyatının itirilməsi halları yaşana bilər. İmmun sistemini gücləndirmək üçün dərmanlardan öncə təbii vasitələrə üst tutmaq lazımdır. Belə vasitələr arasında birinci yeri pomidor tutur. Hər nə qədər təəccüblü səslənsə də, bəli, pomidor xüsusi yer tutur. Belə ki, tərkibində antioksidant rolunu oynayan karotin olduğu üçün pomidor immun sistemini gücləndirir. B6 vitamini ilə zəngin olan bananın da faydası az deyil. O, dəri və sidi kisəsi xərçənginin yaranmasının və eyni zamanda böyrək daşının əmələ gəlməsinin qarşısını alır. İri at pırtağı qiymətli xüsusiyyətlərinə görə kollagen sintezini, hüceyrə canlılığını artırır və inkişafı stimullaşdırır. Düzdür, mən bilmirəm bu hansı bitkidir, amma hər bir halda bundan xəbəri olanlar da var. Bu siyahıda propolislərdə xüsusi yer tutul, belə ki, propolis əzələ inkişafını təşviq edir, iltihab əleyhinə və ağrı kəsici təsir göstərir. Bundan əlavə, propolis immun sisteminin tarazlığını qorumaq üçün lazım olan makrofloranın virusları və bakteriyaları məhv etmək qabiliyyətini yaxşılaşdırdığı üçün güclü təbii immunostimulyator adlandırılır. İmmunitet sistemini gücləndirmək üçün pəhrizinizə göbələk və papatya da əlavə etmək məsləhət görülür. Belə ki, papatya cavanlaşdırıcı təsirə malikdir və quruduulduqda da öz faydasını itirmir. Səhiyyə sahəsində savadlı olmaq, ilkin primitiv biliklərin olması çox faydalıdır. Bu sahədə səhiyyə televiziyasının əməyi danılmazdır həqiqətən də. Ümumiyyətlə, tibb sahəsində bugün jurnalistlərə sertifikatlar təqdim olunub. Təbii ki, orada səhiyyə televiziyasının əməkdaşı vardır. Gəlin daha ətrafını izləyək. Tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununda da dəyişiklik edilməsi barədə qanun layihəsinə əsasən heç bir yerdə əmək və ya mülki müqavilə əsasında işləməyən, sahibkarlıq fəaliyyəti ilə məşğul olmayan şəxslər 2025-ci ilədək icbari tibbi sığortanın xidmətlərindən ödənişsiz istifadə edə biləcəklər. Bunu SV-yə açıqlamasında icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Marketing və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Anurə Əhmədova icbari tibbi sığorta sahəsində məlumatlılığın artırılması mövzusunda təlimdə deyib. Onun sözlərinə görə, həmin şəxslərin icbari tibbi sığorta haqlarını dövlət ödəyir. İkinci dəyişiklik, təklif dəyişikliyi ondan ibarətdir ki, müştərək maliyyələşmə məbləğinin yığılmasının müddəti 2025-ci ilə qədər uzadılsın. Vergilər məcəlləsinə təklif olunan dəyişikliyə əsasən isə icbari tibbi sığorta hesabına özəl və dövlət tibbi müəssisələrində tibbi xidmət göstərilirsə, həmin tibbi xidmətlər əlavə dəyər vərgisindən azad olunsun. Aynurə Əhmədova qeyd etdi ki, vətəndaş məmnunluğunu ölçmək üçün e-təbib mobil tətbiqi üzərindən icbari tibbi sığorta hesabına göstərilən tibbi xidmətləri qiymətləndirmək mümkün olacaq. Bununla da pasiyentlər icbari tibbi sığorta hesabına aldıqları xidməti qiymətləndirə biləcəklər. 21 böyrək, 15 qaraciyər, 1 sümük iliyi orqan transplantasiyası əməliyyatı həyata keçirilmişdir. Üçüncü dəyişikliyimiz
İcbari tibbi sığorta hesabına özel və dövlət tibbi müəssisələrində tibbi xidmət alan pasiyentlərlə bağlıdır. Artıq bundan sonra həmin pasiyentlər e-təbib mobil tətbiqi vasitəsilə aldıqları tibbi xidməti, həkimin, personalın münasibətini dəyərləndirə biləcəkdir. Eyni zamanda rəy və təkliflərini ora qeyd edə biləcəklər. Bundan əlavə tədbirdə icbari tibbi sığorta xidmətlərinə daxil olan yeniliklər də açıqlanıb. Bildirilib ki, tibbi xidmətlər 3315-ə çatdırılıb. Qeyd edək ki, təlimdə təbib, icbari, üst, media qurumları iştirak ediblər. Onlara tibbə daxil olan yeni məlumatlar çatdırılıb və onların sualları cavablandırılıb. Sonda təlim iştirakçılarına sertifikatlar da verilib. Şahnun Qasımova, Səbuhi Mustafayev, SCV Xəbər. Səhiyyə televiziyası vasitəsilə siz özünüzün və yaxınlarınızın sağlamlığının qayğısına qala bilərsiniz. Belə ki, Səhiyyə televiziyası deyərdim ki, müqəddəs bir yoldadır. Çünki sağlamlıq insan üçün müqəddəsdir. Sağlamlıq bir insanın həyat fəaliyyətinin keyfiyyətində, yaxşılaşdırılmasında, ümumiyyətlə yaşamasında və hər şeyi gözəl görməsində çox faydalıdır. Və məhz Səhiyyə televiziyanın da amalı sizlərin evlərinə gələrək sizləri maarifləndirməkdir. Bildiyimiz yanlışlardan, bilmədiyimiz doğrulardan danışacağıq. Təbii ki, siz Səhiyyə televiziyasında qalırsınız. Mən sizinlə sağolaşıram, sabaha dək deyirəm. Sabah yenə eyni saatda, eyni məkanda görüşmək ümidilə özünüzə və yaxınlarınıza yaxşı baxın.